Dostlar, daha maraqlı bir materialı keçid almaq istəyirəm. Ümumiyyətlə, işçi və işi götürən arasında ən çox yaşanan problemlərdən biri də iş saati ilə bağlıdır. Heç kimə sir deyil. Bəzi hallarda iş götürən işçidən daha çox vaxtın sərf olunmasını istəyir, deyir, daha çox işlə və yaxud deyir, bugün getmə, sabah biraz tez gəl və yaxud şənbə bazar günləri hətta xahiş edir ki, gəlsin, işləsin. Və bu böyüyür məsələ. Bəzən ümumiyyətlə məzuniyyət hüququnu da pozur. Deyir ki, mən məzuniyyət vermirəm sənə. İndi yox, bir aydan sonra, bir ildən sonra və uzanır, uzanır, uzanır. Bəs qanunla bu məsələlər necə həll olunur? Gəlin, baxaq, öyrənək, maariflənək, hüququmuzu bilək və tələb edək. Qanunvericiliyə görə işçinin gündəlik iş vaxtı 8 saatdan çox ola bilməz. Bununla yanaşı, əmək məcəlləsində qeyd olunur ki, işə götürənin əmri və işçinin razılığı ilə o, iş günündən artıq işlədilə bilər. Qanun 165-ci maddəsinə əsasən işə götürən çalışanı əlavə işə cəlb edirsə, bu zaman ona maaş da ödəməlidir. Əgər işçi 5 günlük iş həftəsində işləyəcəksə, gündəlik iş vaxtının müddəti 8 saatdan, həftəlik iş vaxtının müddəti 40 saatdan artıq ola bilməz. Əgər 6 günlük iş həftəsində işləyəcəksə, gündəlik iş vaxtının müddəti 7 saatdan, yenə də həftəlik iş vaxtının müddəti 40 saatdan artıq ola bilməz. Natamam iş vaxtı müəyyən edilirsə, işçi əmək haqqını işlədiyi vaxta mütənasib olaraq alacaq işə götürəndən və natamam iş vaxtında müəyyən olmuş iş saatlardan sonra yalnız işçinin razılığı ilə və qanunvericilikdə müəyyən olmuş həddə işlədilə bilər. Əlavə işlədiyi saat üçün ödənilən məbləğ qanunvericiliklə müəyyən olunan həddən aşağı ola bilməz. Həmçinin özəl müəssisələrin əməkdaşını bayram günləri işlətməsi yol verilməzdir. Bu, dövlət və özəl bütün müəssisələrə aiddir. Yəni, burada əmək qanunvericiliyində iş vaxtı məsələlərində hər hansı ayrı seçkilik yoxdur. İş vaxtından artıq vaxtda əmək haqqının ödənilməsi işçinin faktik olaraq işlədiyi vaxtda deyək ki, mütənasib olaraq iş vaxtından sonra 2 qat məbləğdən aşağı olmamaqla ödənilməlidir. Razılığı olmadan əlavə işə cəlb edilən və həmin günlər üçün ödəniş almayan işçilər Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət edə bilərlər. Qanunvericinin tələblərini pozanlar isə İnzibati Xətalar Məcəlləsinə əsasən cərimə olunurlar. Günel Məmmədyarlı, Farid Cəlloğlu.